Bakının 39 kəndlərindən biri olan Mərdəkan kəndindəyik. Və Mərdəkan kəndinin qədim tarixini və zəngin tarixini özündə əks etdirən Tuba Şah məscidinin qarşısındayıq. Tuba Şah məscidi Azərbaycanın Şirvanşahlar dövləti dövründə inşa olunmuş 1482-83-cü illərdə Şirvanşahlar dövlətinin Dərbəndlilər sülaləsi tərəfindən idarə olunduğu zaman Şah Fərrux Yasər ibn 1-ci Xəllullahın dövrü zamanı inşa olunmuşdur. Məscid qədim şərq üslubunda tikilmişdir. Və hal-hazırda məscid bərpa işləri zamanı biz çəkilişimizi etdiyimiz etdiyimiz üçün biz bu gün məscidin hal-hazırkı vəziyyəti ilə çəkilişimizi aparırıq. Bu məscidin qıbləgahı mihrabıdır. Qədim şərq üslubunda tikilmiş bütün Şirvaşahlar dövləti dövrü zamanı tikilən məscidlərin məhrabı ilə eynidir. Bu məsciddə yerləşən minbərdir. Və məscid qədim şərq üslubunda tikilmiş. Hal-hazırda restorasiya da olduğu üçün vəzi, e, bu vəziyyətlə sizi tanış edirəm və məscidin e, sizə e, xüsusi bir inşasından e, danışmaq istəyirəm ki, məsciddə dörd tərəfdən bu gördüyünüz qapı və piləkanlar e, qədimdə xəlvətiyə çəkilən din insanlarının yeri olub və bu hal-hazırda burada qaranlıq olduğu üçün mən sizə tam dəqiq ə, şəkildə göstərə bilmirəm və dörd tərəfdən məscidin şərqi, qərb, şimalı və cənub tərəfindən xalvetiyələr tikilmişdir. Yəni bunlar gördüyünüz qapı Bu istiqamətdə piləkanlarla çardağa çıxırlar. Və məscid qədim şərq uslubunda tikilmişdir və məscidin qədimliyindən və şərq uslubundan bir nüansı da göstərmək istəyirəm. Bu ə, qədimdə işığı Ya yan bacadır ki, məs burda çıraqları qoyurdular. Həm istilik üçün, həm də məsciddə axşam vaxtı zamanı işığı təmin etsin. Bu da bir Mərdəkan kəndinin gizli və zəngin tarixinin bariz nümunəsidir. Biz inşallah Allah qoysa Məscidimizi tam restorasiya şəklində olduğu zaman, remontdan çıxdığı zaman biz inşallah çəkilişimizi davam etdirəcəyik.